Proses başlayıb, buna bax qıyrığın. Xoruz dostlar. Xoruz, sən çox banladın ha. Sən getdin tavaya. Səndən bir dənə şirəli xoruz. Necəsən? İzləməyə davam elə. Buna bax sapsarı. Qusar xoruzu. Dokumenti də belə üstündə yüksək səviyyədə. Yağ əlavə eləyə dostlar. Broiler nə var? Doğru pişirməyə. Buna bax elə. Dokumenti üstündə getdi pişirməyə. Tuzu əlavə eləyək dostlar. İstəyək dostlar. Sarı kök dostlar. Kənd xoruzun içi nədir? Alça. Bir iki dəfə də yoxlayın. Görün necə gözəl olacaq. Suyu əlavə eləyək. Vəssalam. Qoyduq vanxodda. Dəm alsın, şirəsini buraxsın. Dəmdəmə dəmdən sənə. Dokument dostlar. Bəh, bəh. Buyur mənim əzizim. Rənginə bax xoruzun. Kənd xorozu. Heç ayrıdır, xoruz ayrıdır. Harda? Qusarda, Art restoranında. Mükəmməl dal. Yeyənlərə nuş olsun. İnanıram sizdə məndən də daha ləzzətli alınacaq. Əsas odur ki, belə dədə-baba qaydasında olan reseptləri unutmayaq. Sağlam olun dostlar.